Masallıda köhnə bazar ərazisində güclü yanğın olub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin texnikası və canlı qüvvəsi cəlb olunub. Axşam təxminən saat 4 radələrində başlayan yanğın 4 saata kimi davam edib. Məlumata görə bazar ərazisində yerləşən mağazaların bir neçəsinə ciddi ziyan dəyib. Təbibdən bildirib ki, yanğın zamanı hadisə yerinə 3 təcili tibbi yardım briqadası cəlb olunub. Xəsarət alan 7 nəfər rayon mərkəzi xəstəxanasına təxliyə olunub. Onlardan 6 nəfəri yanğın tüstüsünün təsiri, 1 nəfərsə sol saydın kəsilmiş yarası diaqnozu ilə xəstəxanaya daxil olub. Zərər çəkənlərə dərhal zəruri tibbi yardım göstərilib. 1 nəfər müvafiq tibbi yardımdan sonra ambulator müalicə üçün evə buraxılıb. Digər 6 nəfərin müşahidədə saxlanılmaqla müalicəsi davam etdirilir. Yanğınla bağlı cinayət işi başlanıb. Hadisənin səbəbini və dəymiş ziyanın həcminin müəyyən edilməsi üçün iş üzrə məhkəmə yanğın texniki, məhkəmə tikinti texniki və əmtəşünaslıq ekspertizaları təyin olunub. Hazırda zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.